Aydavut, sen de nüfusundan çıkırsa ne bir söz diyen kimi? Sakit ol, bir dikkatle kulağı as. Gör ne deyirəm. Deyim de kimdi, neçidi? Akademiyacak sen ha? Sen kapıyı ne kadar bir ferri adam açır. Bir de bir yılda görürsen hansısa başdan xarabın bir yerdir. Ama başdan xarab ne olur? Konuşum yoktu, Sekinə'nin əmsi olur da, Habil. Hansıdır o? Adı oğlun toy yok idi. Axırda qəzər doxu diye. Azı o içi bağızda gələni danışırdı ona deysən. Sonra da başladı gec-gec oynamağa. Axırda da ağlayıb deyəsən. Adı ne var ya burada? Daha toyda içərlər də. Sən göy toyda içəndə fərri olursan. Aslan boş şaxarabla mənə bir edirsən. Ha? Az lazım da ölmən ona kız verən həm. Ha? İçib girsin bura qəzər oxuya oxuya girsin. Mənə bir dənə qəzər de. Onu çarpın el. Bir dənə qəzərini çatmır. Onun qəzərini. Qəzər oxuyanda ne olar bir yam? Pistir bir ya. Yaxşı ki hələ qəzər oxuyur. Vallahi şeydi, ne diyecektim. Ama ev var, eşli var. Gül kimi şehrin merkezinde. Bağı var. İki tane dükkanı var. Birini bilirim. Dərəgüldə taxta şalban dükkanıdır. O birisindeki öğrencem Səkinədən. Ha, ne deyirsən? Az o kadar pulun içinde bu gizgizə ne inir? Ooo, gizgizə nüş olur. Gül kimi kızı, mənim kızımı gizgizə nüş deyirsən. Dərən bir kısmeti var da. Bunun arvadı inişül ölüb. O da evlenmedi. İndi iki tane yeni yetmiş uşağı var. Kızı burada oxuyur. Oğul da ki gedib Rusiyətə, əmlərinin yanına. Orada işləyir. İndi bunlar da deyirlər ki, bir tane böyle tanıdığımız, halal südənmiş qulaq yoldaşı istəyirik oğlumuza. Arzuya gözlər düşüb. Azı alim üçün de böyle deyirdin. Yadımda da öyle. Əzbərləmişsən eyni şeyler deyirsən. Ha? Az demirdi ki evi, eşiği, işi, mən nə bilim nə, hə? Gətirdi, soxduz gəlin kimi ona evə, oturdu bu oyunumuzda. Az konfeti kağızla yiyirdi, yadından çıxır. Görsən də kimlə kimi müqayisə edirsən. Mən onu tanımırdım, mən bunu tanıyıram, bilirəm. Varıdır, əsli nəcabətlidir. Valla, əvvəldən varıdır. Bir neyə qədimdən pulları olub bunların. Mən tanımadığım adamı demərəm axı sənə. Sən də elə danışırsan ki, arzunu da fikirləş də. Nə vaxta qədər ana çörəyi yiyecek, qardaş qoltuğunda yaşayacak, qızı da fikirləş də. O da cavandı, geçsin ailə qursun, sabah bugün başımı qoydum. Kim baxıcıyı ona? Sənin özü ailən, öz qayğıların. Bir kızı da fikirləş də, cavan cüvənəzandı. Nüş qalsın öyü də. Ha? Qızımı fikirləşirəm mən. Ha? Arzu, gəl, gəl. Xeyir, xeyir iş var. Sizden adamı xeyir gələ. Bəd ağzını açır. Gələn kimi bədə bilmir, nə olur. Bəd ağzını açır. Həri, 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 həri. Demə dayı. Arzu, sən istəyirlər. Kimi? Məni? Kim istəyir? Səkinənin dayısı. Əmsi oğlu. Ağız hansı? O balaca şpanke keçer. Sen nereden tanıyorsan abi? Adı hardan tanıyacağım, sen hardan tanıyorsan? Sekinan oğlun toyunda görmüş evde. 3 saat gazel dedi orada. Sonra da bambulu bambulu ortalıkta oynayırdı. Ana olar. Gazel diyen de şen adamdı da. Şen. Ne baxırsan mənə? Sən ona o hara, mən hara? Çiğnimdən deyə o mənim. Adı yaşıdı o bu. O da dördə böyük. Nədir? Gəlsinizə, mən rızada gedmirəm. O nədir? Mən zələrsin mənə. Zarafat edirsən. Ağız zarafat edirsən. Zarafat ne da az? Ne tanışsın sən? Gül kimi adam da az, pulu, pənəsi. Ağız, işləmək istəmirdin. Hə? Bəlkə sabahları sənin üçün ərin salonda açdı. O bir tane qohum vardı ki, şeydə işləyirdi, böyük şirkətləri var. Qabil? Hər, Qabil. Ha, Qabil. Onun əliyinə bir salon daşdırar sənin üçün. Apardılar. Ara. Yaşın? Az yiyinti eləyim, necə nə üçün? Hələ heç bilmək olmaz, bəlkə vaxtacan qayıtdı. Gedmirəm mən heç kimə. Salonda dəysin onun təpəsinə. Yox bir salon açacağım mənim üçün. Bir daha diyeyim burada, bir daha gidip, bir daha diyeyim, bir daha diyeyim.
söhbət edeyim onu. Çekil. Of, uzun deyirsən mən umcanda, ağzıma gələni. O, ərə gitsin. Yox, mən getmirəm heç kimə. Alimi gözləyəcəm mən, başa düşdün? Mən alimdən başqa heç kim lazımdır. Gül kimi bitti basanlı boylu buxunda ərim var. Neymə lazımdır əmrin? Bu böyle, şifayət gəl, üstlərində keçəl. Sana iqlənəmə onu görəndə. Qara yerə soğum sən elə. Qal burada, qal pazaltı. Səmirəm mən, getmirəm. Başa düşdün, getmirəm. Cəhənnəmə getirsən elə. Cəhənnəmə getirsən elə. Yaxşılıq bilməyən. Öl qal burada, qapaz altı.